Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Nikol Paşinyan danışıqların əsasını Bakının təqdim etdiyi 5 maddə təşkil edir. Hazırda İctimaiyyət Ermənistan-Azərbaycan danışıqlarının bütün sənədlərini məzmunu ilə tanışdır. Alpaz bildirir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan bugün hökumətin iclasında bəyan edib. O təsdiqləyib ki, Ermənistan-Azərbaycan danışıqlarının əsasını Bakının təqdim etdiyi 5 bənd təşkil edir. Nikol Paşinyan qeyd edib ki, Ermənistan tərəfinin cavabı da danışıqların əsasını təşkil edir. Erməni baş nazir qeyd edib ki, hazırda Qarabağ nizamlanması üzrə danışıqlar masasında heç bir layihə yoxdur. Məsuliyyətlə bəyan edirəm ki, hazırda Qarabağ münaqişəsi ilə bağlı masada olan və ya müzakirə edilən heç bir layihə yoxdur. O sənədin ictimai müzakirə olmadan imzalanmasının mümkünlüyünü istisna edib. Paşinyan erməni müxalifətinin ittihamlarına da cavab verib. Qarabağ onların deyil ki, istiklərini etsinlər. Qarabağ təslim olub olmamaq subyekti də deyil. Əgər biz 44 günlük müharibədən sonra Qarabağı təslim etsəydik, bugün ermənilərin öz evlərinə qayıtmasını təmin etmək üçün 10 milyardlarla dram xərcləməzdik. Əksinə, biz Qarabağı görünməmiş səviyyədə sərmayələr qoyuruq. Çünki Qarabağı saxlamaq erməniləri Qarabağda saxlamaq deməkdir. Bunu isə sülh olmadan etmək mümkün deyil. Vigin Akopyan, Rusiya Qarabağ məsələsinin tez zamanda həllində maraqlı deyil. Qarabağın statusu məsələsinin tələsik həlli Rusiyaya sərf etmir. Alpaz bildirir ki, bunu erməni siyasi texnolog Vigen Akopyan deyib. O, Ermənistan hökumətinin başçısı Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putinin Moskva bəyanatında Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi ilə bağlı heç bir bəndin olmamasına diqqət çəkib. Bu, o deməkdir ki, Rusiya Qarabağ məsələsinin yekun həllini tələsmir. 10 noyabr 2020-ci ildən sonra status quo-nu nəzərdən keçirməyə tələsdiyinə dair siqnallar yoxdur. Həmçinin Qarabağın statusu ilə bağlı plankanın aşağı salınması ilə əlaqədar heç bir eyham yoxdur. Onun sözlərinə görə Rusiya tərəfi bu bəyanatda nizamlanmada əsas rolunu müəyyənləşdirib. Akopyan qeyd edib ki, hazırda Moskva Ukraynada xüsusi əməliyyatla məşğuldur. Ona görə də Rusiya Qarabağdakı vəziyyəti mümkün qədər dondurmağa paralel olaraq orada yerləşdirilən sülh məramlı kontingentin effektivliyini artırmağa çalışıb. Çünki Fəruh hadisələrindən sonra onun hərəkətlərinə narazılıq edən tərəf var. Erməni texnolog bildirir ki, bugün heç kim Paşinyanı Azərbaycanın təklif etdiyi təklifləri qəbul etməyə məcbur etmir. Onların qəbulu isə əslində Qarabağın Azərbaycanın bir hissəsi kimi tanınması deməkdir. Onun sözlərinə görə Moskva yaxşı bilir ki, nizamlanma Azərbaycanın təklifləri əsasında davam edərsə, o zaman çox tezliklə Qarabağda sülh məramlıların daha sonra isə ola bilsin, Ermənistanda Rusiya hərbi bazasının olması məsələsi ortaya çıxacaq. Qeyd edək ki, Vigin Akopyan Rusiya ilə bağlı doğru qənaətə gəlib. Ən azından ona görə ki, təkcə İrəvanda deyil, Bakıda da yaxşı bilirlər ki, Rusiya Qarabağ məsələsinin həllində maraqlı deyil. Çünki bölgədə gərginliyin saxlanılması, münaqişənin davam etməsi lazım olarsa müharibəyə çevrilməsi Rusiyaya sərf edir. Ona görə də belə əlverişli məqamı əldən vermək fikrində deyil. Kremldən verilən bəyanatlar isə vaxtı uzatmağa, problemi dondurmağa hesablanıb. Əliyevin mesajı Göyçə Zəngəzur iddiasını ortaya qoydu. Əliyev dünya azərbaycanlılarının Şuşada keçirilən 5-ci qurultayında çıxışı zamanı Ermənistanla bağlı iki mesaj verdi. Birincisi, biz məhz bu 5 prinsip əsasında danışıqları aparmaq fikrindəyik deməklə sülh sazişi üzrə təqdim edilən 5 prinsipin dəyişdirilməsinə imkan verilməyəcəyini elan etdi. Bu, İrəvanla yanaşı maraqlı olan bütün tərəflərə də ünvanlanıb. İkincisi, İrəvan 5 prinsip əsasında sülh sazişini imzalamayacağı təqdirdə Azərbaycan Ermənistanın ərazi bütövlüyünü tanımayacaq və bunu rəsmi şəkildə bəyan edəcək. Beləliklə, Azərbaycan Ermənistana atacağı addımları rəsmi şəkildə elan etmiş oldu. Bu, Bakının siyasi gedişidir. Hərçənd İrəvan sülh sazişini qəbul etməsə, proseslər hansı istiqamətdə davam edə bilər sualını da aktuallaşdırır. Ay 20-ci əsrin əvvəllərində Ermənistana verilən Zəngəzur Göyçə İrəvanla bağlı tarixi faktlar ən yüksək səviyyədə zaman-zaman gündəmə gətirilib və Əliyev rəsmi şəkildə bəyan edəcəyik dedikdə bu ərazilərin Azərbaycana məxsus olduğu tarixinin rəsmi elanını nəzərdə tutub çıxışında tarixi faktları yenidən toxunması da bunu deməyə əsas verir. SSR-i dağıldıqdan sonra Ermənistan bu ərazilərlə birlikdə BMT-də daxil olub və dünyada BMT üzərindən qurulan mövcud sistem dəyişmədiyi müddətdə bunu dəyişmək çətindir. Lakin Bakı tarixi torpaqlarımıza iddianı rəsmiləşdirməklə Ermənistanın Qarabağı iddiasına qarşı adekvat gediş edə bilər.
ki, prezidentin biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacağıq. Bunu rəsmən bəyan edəcəyi sözlərindən sonra qeyd etdiyi 2-ci Qarabağ müharibəsinin nəticələrini nəzərə alaraq Ermənistan tərəfi yaxşı başa düşməlidir ki, bu addım nəyə gətirib çıxaracaq sözləri xüsusilə diqqət çəkib. Əliyev bununla Ermənistanın ərazi bütövlüyünü tanımayacağımız məsələsinin sadəcə sözlə yekunlaşmayacağının, Zəngəzur uğrunda mübarizənin başlayacağının da mesajını verilir seri dövründə Ermənistana əkib. Oxlav sahəsi adı ilə verilən və hazırda Zəngəzurun qərbində qalan ərazilər Naxçıvanın Kərki və Qazaxın 7 kəndi. Rəsmi İrəvan sülh sazişini imzalaması Azərbaycan bu ərazilərin azad edilməsi istiqamətində müəyyən addımlar ata bilər və sülh sazişindən sülh sazişi imzalanmayacağı təqdirdə atılacaq addımlardan bəhs edən Əliyev bizim başqa dövlətlərin torpağında gözümüz yoxdur, heç vaxt olmayıb, ancaq biz öz torpağımıza heç kimə verəsi deyilik. Və 2-ci Qarabağ müharibəsi bunu bir daha sübut etdi sözləri ilə ermənilərin yaşadığı Rus sülh məramları müvəqqəti yerləşdiyi ərazilərdə Azərbaycan suverenliyinin de facto bərpa ediləcəyini, bunun alternativinin olmadığını da növbəti dəfə elan etdi. Erməni nəşrindən şok iddia Nikol Paşinyan Köçəryanla bağlı arzusunu reallaşdırıb. Ermənistanın başnaziri Nikol Paşinyan 2018-ci ildə demişdi ki, Köçəryan müxalifət lideri olarsa, o, əbədi olaraq başnazir olaraq qalacaq Alpaz xəbər verir ki, bunu ermənilərin Raparak nəşri yazır. Nikol Paşinyan 2018-ci ildə hakimiyyətə təzə gələndə bütün keçmişləri, xüsusən də onu indiyə qədər incidənləri cəzalandırmaq qərarına gəldi. İlk göstərişlərdən biri 1 mart işinin yenidən açılması və Köçəryan və Sarkisyanın günahını sübut etməyə mühakimə etmək idi. İş yenidən açıldı, lakin bir müddət sonra İbtidai İstintaq Orqanının rəhbəri başnazirə bildirdi ki, Köçəryan və Sarkisyanın günahını sübut edən dəlillər əldə etmək demək olar ki, qeyri-mümkündür və işə baxılıb məhkəməyə verilsə, o xalqın sevimlisinə çevriləcək. Hələ o zaman Nikol Paşinyan belə demişdi. Biz Köçəryanı təmizləyib onu müxalif liderə çevirəcəyik. Köçəryanı müxalifətin lideri etməklə bu mənim üçün ən yaxşı hədiyə olacaq. Əgər Köçəryan müxalifət lideri olsa, bilin ki, mən həmişəlik başnazir postunda qalacağam, nəşr qeyd edib. Rusiya Qara-Avropa Birliyi ağda gərginlikdə maraqlıdır və niyyəti budur ki, rəsmi İrəvan da Moskvanın üzərinə müəyyən öhdəliklər qoymağa çalışır. Ayın sonuna qədər iki tərəfli sərhəd komissiyası yaradılmasa, deməli Rusiya prosesi əngəlləyir, Ermənistan başnaziri Nikol Paşinyanın 2 günlük Rusiya səfəri başa çatıb. Moskva səfərindən öncə Brüsseldə Azərbaycanla razılaşma əldə edən Paşinyan daha sonra parlamentdəki açıqlamaları ilə gündəmə gəldi. Onun komandasında təmsil olunan yüksək Çinli məmurlar da açıq bildirdilər ki, danışıqların indiki mərhələsində hansısa status məsələsini qaldırmaq yersizdir. Amma o da aydındır ki, Moskva Avropa İttifaqının Qarabağ məsələsində fəallaşmasını, qurumun tərəflərlə yüksək səviyyədə işləməsini, bölgədə güclənməsini əsla qəbul etmir və mümkün qədər Brüssel razılaşmalarını tormozlamağa və qərbin fəallığını azaltmağa çalışır. Aspolitika Info bu mövzunu politolog Oktay Qasımovla müzakirə edib, Ermənistan başnaziri Nikol Paşinyanın Moskva səfəri yekunlaşdı. Bu səfər Brüssel görüşündən dərhal sonraya təsadüf etməsi ilə diqqət çəkir. Bu kontekstdən baxsaq, Paşinyanın Moskva səfərini, oradakı müzakirələri və verilən birgə bəyanatı necə qiymətləndirmək olar, öncə qeyd edək ki, hər ilin əvvəllərində mətbuat Paşinyanın Moskvaya səfər edəcəyinə dair xəbərlər yayırdı. Bunun daha çox fevralın əvvəlinə təsadüf edəcəyi bildirilirdi. Amma fevralda Rusiya Ukraynada özlərinin dediyi kimi xüsusi əməliyyata başladı. O zaman deyildi ki, səfər martda ola bilər. Qısası Ukrayna savaşı bu prosesi ləngitdi. Bununla paralel olaraq dekabrdan başlayaraq Avropa Birliyinin təşəbbüsü ilə iki dəfə üz-üzə, bir dəfə video format şəklində keçirilən görüşlər Rusiyada narahatlıq yaratmağa başlayıb.